Bağışlayan və mehriban Allahın adı ilə. Ramazan ayının 19-cu gecəsində hər birinizi xoş gördük. Bilirsiniz ki, Ramazan ayında 1000 aydan fəzilətli olan Qədir gecəsi vardır ki, rəvayətlərdə bu Qədir gecəsi Ramazan ayının 19-cu, 21-ci və 23-cü gecəsidir ki, bu gün də ilk Qədir gecəsi hesablanır. Bu günün ən böyük əzəməti isə, ən böyük üstünlüyü isə Həzrəti Əli əleyhissalam, möminlərin əmiri, vilayətin şahı, vilayətin günəşi olan Həzrəti Əli əleyhissalamın mehrabda zərbətləndiyi gecədir ki, Həzrəti Əli əleyhissalam ədalət simvoludur. Əli əleyhissalam yetimlər atasıdır. Əli əleyhissalam elə bir şəxsiyyətdir ki, Peyğəmbər salavatullah, Allahın özü həmin şəxsi məth eləyir, həmin şəxsi tərif eləyir. Həzrəti Əli əleyhissalam Peyğəmbər salavatullahın vəfatından sonra 25 illik səbir və sükutundan sonra elə ki xilafət məqamına ki yetişdi, bir neçə illik xilafət dövründən sonra və o dövrdə ki ədalət carçısı idi, hər kəsin haqqını özünə qaytardı, hər kəsin istədiyini özünə qaytardı, hər kəs nəyə layiq idi, həmin şəxsiyyət idi. Rəvayət və hədislərdə gəlmişdir ki, bəzi gecələr var idi ki, Həzrəti Əli əleyhissalam ac yatardı. Həzrəti Əli əleyhissalam mədəsinə daş bağlayıb yatardı. Sual olunur ki, məgər həqiqətən də mi Həzrətin bir tikə çörəyi yox idi, ac yatırdı? Əlbəttə ki, var idi. Axı o imam idi. Həzrəti Əli əleyhissalam imam idi. İmamın vəzifəsi öz imamətliyi dövründə gərək hər kəsin məhsərinə yetişməsi idi. Və Həzrət də həmin anda bəzilərinin ki, hüzuruna yetişə bilmirdi, bəzilərinin çətinliyini, bəzilərinin aclığını aradan ki, apara bilmirdi. Əli ki çatmırdı, amma öz əməli ilə, öz niyyəti ilə onlarla həm qəlb olmaq niyyəti ilə bu əməli eləyirdi. Bir daha Allahdan Həzrəti Əli əleyhissalamın qatillərinə lənət diləyirik və hər birinizi Həzrəti Əli əleyhissalamın vilayətində olmağa dəvət edirik inşallah.